Bu görüntülər yağan, leysan və doludan sonra Naxçıvan şəhərinin real mənzərələridir. Cəmi 30 dəqiqə ərzində şəhərin mərkəzi küçələri və digər ərazilər demək olar ki, suyun altında qaldı. Apardığımız çəkilişlər və sosial şəbəkələrdə paylaşılan görüntülərdən də göründüyü kimi, su buraxıcı və su axıdıcıların olmaması avtomobil yollarında və səkilərdə, necə deyərlər, göl mənzərəsi yaratdı. Bura Naxçıvanın mərkəzi küçələrindən biridir. Daha dəqiq desək, avtovağzala gedən yoldur və bu səkidən gündə minlərlə sakin istifadə edərək avtovağzala və oradan isə mənzil başına yollanırlar. Az öncə yağan güclü yağış və doludan sonra burada yaranan mənzərə isə budur. Yəni insanlar buradan istifadə etməli olsalar, hal-hazırda mənim kimi yarıya qədər suyun altında qalmalı olacaqlar. Buna səbəb isə Naxçıvanda yolların inşası və səkilərin qurulması zamanı yağış sularının axıdılması üçün müvafiq keçidlərin qoyulmamasıdır. Leysan və dolu vaxtı bütün yağış suları mikrorayonları, Xıncav məhəlləsini, Xətai məhəlləsini, Sabir küçəsi, Azərbaycan məhəlləsi, 36-cı məhəllə və onlarla digər əraziləri basır. Yollarda yağış sularının axıdılması üçün drenaj sisteminin olmaması səbəbindən sel suları bəzi yerlərdə asfalt örtüyünü də dağıdıb. Avtomobil yollarından aşağı səviyyədə olan küçələrdəki yaşayış evləri də ciddi ziyan görüb. Müvafiq qurumların əməkdaşları suların axıdılması üçün çıxış yolunu avtomobil yollarındakı kanalizasiya quyularının qapaqlarını açıq qoymaqda görüblər. Bu isə avtomobillər üçün təhlükə mənbəyinə çevrilir. Güclü leysan və dolu bir sıra ərazilərdə ağaclara da ziyan vurub. Yağış suları Naxçıvan şəhərindəki bir sıra fərdi evlərə, yaşayış və inzibati binalara da ciddi ziyan vurub. Belə ki, Naxçıvan Perinatal Mərkəzinin inzibati binası, Naxçıvan Dövlət Universitetinin bir sıra tədris korpusları, bir neçə ilə dəbdəbə və şan şöhrətlə tikilən Naxçıvan Palasın binalarındakı mənzərələr bir daha təsdiq edir ki, Naxçıvanın memarlıq və tikinti sektorunda görülən işlərdə kifayət qədər keyfiyyətsizliyə və məsuliyyətsizliyə yol verilib. Milyonlarla manat vəsait hesabına tikilən Naxçıvanın su kanalizasiya sistemləri yarım saat ərzində iflic vəziyyətə düşdü. Bu sistemlər tam keyfiyyətli və standartlara uyğun tikilib istismara verilsəydi, yağış suları asanlıqla Araz çayına axıdıla bilərdi. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəflinin Naxçıvan televiziyasının müsahibəsində də vurguladığı kimi. Ötən illər ərzində Naxçıvan Muxtar Respublikasında aparılan tikinti sadəcə dövlət sektorunun sifarişləri əsasında baş vermişdi. Təəssüf hissi ilə qeyd edirəm ki, bu sahədə şəffaflıq tam təmin olunmuyor. Ümumiyyətlə, Şəhər Salma və Arxitektura Komitəsində həddindən artıq böyük səlahiyyətlər müəyyənləşdirilməklə bu işlər aparılmışdır və bu da ciddi suallar ortaya çıxarmışdır. Kifayət qədər keyfiyyətsiz və milli memarlıq üslubundan kənar tikinti işləri aparılıb. Xülasə, Naxçıvan televiziyası keyfiyyətsiz işləri, bir ilə dağılan məktəb və digər sosial obyektlərin şapalaqla üz qızardılan tikilişini tənqid edəndə cavab bu idi. Naxçıvana nə yağış yağır ki, güya? Ya da sizə aid məsələ deyil, öz işinizlə məşğul olun. Bugünkü leysan və doludan sonra tək Naxçıvana yox, həm də sizin gördüyünüz işlərə yağış yağdı.
pis çıxmasın, qəşək islandınız. Göydən 3 alma düşdü. Real Məmiyev, Namiq Abbasov, Samir Mehdiyev, Rəşad Əşbərov, xəbərlər.